Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilərimiz. Bu ekranda gördüyünüz mənzil Xırdalanda yerləşir. 45 kvadrat metr sahəsi var. Hazır giryaşa mənzildir. Gördüyünüz kimi gözəl təmiri var. Yel çəkən mənzildir, 45 kvadratdır. Mənzilin qiyməti yaxşıdır, bazara görə mənzil. Deməli, kompleks qazlı və kupçalıdır. Bu mənzil də qazlı və kupçalıdır. Sadəcə kupça təzə alan adamın adına birbaşa çıxarılacaqdır. Bu sanitar qovşağıdır, görürsünüz, hamam tualetidir, tam hazır vəziyyətdədir. Bu mənzilin mətbəx hissəsidir. Yəni, klasik bir otaqlı mənzildir, elə bir otaq kimi də saxlanılıqdır. Mənzilin qiyməti 38 min manatdır. 45 kvadrat metr sahəli klasik bir otaqlı mənzildir. Qiyməti 38 min manatdır. Bu balkonu görürsünüz, qaz sayğacını görürsünüz. Və 11 mərtəbə